Mürekkep fonksiyon kompozisyonlarına ait bir neçe misal meseleleri. Sayfa 35'ten mesela 6 numaralı tapşırıktan bir neçe benderliliği. Verilen fx ve jx fonksiyonuna göre fjx ve jfx fonksiyonlarını müeyyen edin. Burada kompozisyonları yazmalıdır, mürekkep fonksiyonu. Yani birinci nöbette mürekkep fonksiyonu yazarken onu dikkat etmeyi lazımdır ki eğer tutak ki fx fonksiyonu ve jx fonksiyonları verilmiştirse fj kompozisyonu yazılacaksa j fonksiyonunun kıymetler çokluğu f fonksiyonunun təyin olasılığına dahil olmalıdır. Yani y, j dahil olmalıdır d, f'e. Eksi halda yani eğer j fonksiyonunun aldığı kıymetler f fonksiyonunun təyin olasılığına dahil değilse onda bu kompozisyonu yazmak olmaz. Yani böyle bir fonksiyon artık mənasız olacak. İndi bu esas yani talep budur. Bunu nəzərə alaraq bir neçə misal bəndini həll edirik. Tutaq ki məsələn A bəndini fx bərabər 1 çıx x kvadratı və jx bərabər 2x də gəl 5. Fx bərabərdir. Jx funksiyası isə bərabərdir 2x de yer 5. Burada eğer f j kompozisyası yazılacaksa onda jx fonksiyonunun kıymetler çokluğu fx fonksiyonunun təyin olasılığına daxil olmalıdır. Burada da fx fonksiyonunun təyin olasılığının fikirləsi bütün ədədlər çokluğu olduğuna göre burada artık jx'in kıymetler çokluğunu aktarmak lazım değil. Yani təyin olasılığı bütün ədədlər çokluğudur. Onda eğer fjx kompozisyonunu yazsaq beraber olar f jx funksiyasının yerine tənliyini yazırıq. 2x değer 5 beraberdir. İndi isə qayıdırıq fx funksiyasının tənliyinə. Fx funksiyasının əsl öz tənliyi bu şekilde olduğu için indi argumenti 2x değer 5'dir. Burada argumentin yerine yani x'in yerine 2x değer 5 yazacağım. 1 çıxılsın 2x değer 5'in kvadratı. Bu da beraberdir. 1 çıxılsın. Bunu mötərizəni açsaq 4x kvadratı çıxılsın 20x 20x üstte çıkılsın üstte geldi burada mötər qabağında mənfi olduğunu yer olacak mənfi 25 bu da beraberdi burada mənfi 4x kvadratı çıx 20x çıxılsın 24 ümumi şekilde kompozisyon olacak tənlik olacak bu şekilde baxaq indi məsələn diğer bir variantına B bəndinə baxaq. Burada fx 2x'e beraber jx'e kök altında x kvadratı üstü yer 1'dir. Gel baxaq ona. Deməli B bəndində verilib ki fx beraber 2x'e jx ise beraberdir kök altında x kvadratı üstü yer 1. Burada yine görür ki fx funksiyasının təyin olası bütün ədədlər çoxluğudur. Buna göre de sərbəst buradan fjx kompozisiyasını mürəkkəb funksiyasını yaza bilərik. Bu beraber olar f kök altında x kvadrat üstə gəl 1 jx'in yerine bunu yazırıq. Bərabərdir. İndi yeniden qayıdırıq yine tənliyimizin əsas tənliyinə funksiyamızın əsas tənliyinə. 2 vurulsun. X'in yerine ise yazırıq argumenti kök altında x kvadratı üstü gel 1'i. Deməli cevap 2 vurulsun. Kök altında x kvadratı üstü gel 1. İndi ise C bəndinə baxaq. Fx
beraberdi. Kök altında x çıx 1, rx ve x kvadratı üstü gel 2'ye beraberdi. Verilir ki fx beraberdi. Kök altında x çıx 1, rx beraberdi. X kvadratı üstü gel 2. Şimdi burada fx funksiyasının yarı irrasyonel funksiyadır. Ona göre bunun təyin oblastını tapmaq lazımdır ki jx daxil olmalıdır. Göre daxil olur bunun təyin oblastına. Yəni jx'in aldığı qiymətlər. Fx'in təyin oblastı x çıxılsın 1, kök altı ifadə böyük bərabər olmalıdır 0'dan. X böyük bərabər olmalıdır 1'dən. İndi jx'in baxsaq. Jx həmişə 2'dən böyük qiymətlər olur. Yəni, çünki x kvadratı həmişə müsbət ədəddir. İşte gel 2. Bu həmişə 2'dən böyük qiymətlər aldığı üçün deməli bütün jx funksiyası aldığı qiymətlər təyin fx funksiyasının təyin oblastına daxildir. Onda f jx bərabər olar f x kvadratı işte gel 2 bərabərdir. Kök altında x'in yerini indi bu dəfə x kvadratı işte gel 2'ni yazacaq. X kvadratı işte gel 2 çıxılsın 1. Bu da bərabərdir kök altında x kvadratı üstə gəl 1. Y bəndində həll edirik. Y bəndində fx bərabərdir x kubu çıx 4 və jx isə x kubu və x 3-cü dərəcədə üstə gəl 4. Deməli fx bərabərdir x kubu çıx 4-ə, jx isə bərabərdir 3-cü dərəcədən x üstə gəl 4-ə. Fx funksiyasının təyin oblastı deyilən bütün ədədlər çoxluğudur. Ona görə də sərbəst bu f jx kompozisiyasının mürəkkəb funksiyasını yaza bilərik. Bu olar f 3-cü dərəcədən x üstə gəl 4. Bu da bərabərdir. İndi qayıdırıq əsas tənliyə, fx funksiyasına əsas düsturuna. Arqument burada x kubudur. Deməli, onlar onda 3-cü dərəcədən x üstə gəl 4 üstündə 3 çıxılsın 4. Bu da bərabərdir x üstə gəl 4 çıx 4. Bu da bərabərdir x-a. Cavab x. 7-ci tapşırığa baxaq. A bəndində deyilir, fx bərabər x kvadrat çıx 5, jx isə kök altında x kvadrat üstə gəl 1 olduqda, fjx kiçikdir 0 bərabərsizliyini həll edin. Deməli, verilib ki, fx bərabərdir x kvadrat çıx 5, jx isə bərabərdir kök altında x kvadrat üstə gəl 1 olduqda, f, j, x kiçikdir 0 bərabərsizliyini həll etmək lazımdır. Burada əvvəlcə f, j, x mürəkkəb funksiyasını yazmaq lazımdır. Bu funksiyanı yazmamışdan bu verilən funksiyaların təyin oblastlarına baxaq. Fx funksiyasının təyin oblastı bütün ədədlər çoxluğudur. Jx funksiyasının təyin oblastı, əgər kök altı ifadə x kvadrat üstə gəl 1, 0-dan böyük bərabər olmalıdır. Bu da həmişə 0-dan böyükdür. Çünki x kvadratı müsbət qiymət alır. Üstə gəl 1, deməli bu həmişə 0-dan böyük bərabər. Deməli burada sərbəst mürəkkəb funksiyanı yaza bilərik. Onda f j x bərabərdir f j x-in yerinə yazırıq kök altında x kvadratı üstə gəl 1. Buradan da indi qayıdırıq əsas düstura. Əsas düsturda arqument x kvadratı çıx 5-dir. Onda kök altında x kvadratı üstə gəl 5-in kvadratı çıx 5. Bu da bərabərdir x kvadratı burada 1-dir. Üzr istəyirəm. Üstə gəl 1. Üstə x kvadratı üstə gəl 1 çıx 5 bərabərdir x kvadratı çıx 4-ə. Deməli bu tənliyi bu x kvadratı çıx 4 kiçikdir 0 bərabərsizliyini həll etmək lazımdır. Bunu da x çıx 2 x çıx 2 x üstə gəl 2 kimi yazsaq intervallar metoduna görə 50 -2 2
Burada müsbet, burada menfi, burada müsbet. Deməli, bizə lazımdır 0-dan kiçik qiymətləri. Onda cavab olar x 2 ilə mənfi 2 aralığında. Cavab mənfi 2, müsbət 2. B bəndində isə deyilir ki, fx x kvadrat çıx 4-də, jx isə x də yəni 1 olduqda, fjx böyükdür 0 bərabərsini həll edin. Bu da eyni ilə bunu oxşar bir məsələdir. Burada deməli, fx bərabərdir x kvadrat çıx 4, jx isə bərabərdir x dəyər 1 olduqda f j x böyükdür 0 bərabərsini həll etmək lazımdır. Bu funksiyaların görür hər ikisinin təyin olunsudur, bütün ədədlər çoxluğudur. Həmçinin jx-in qiymətlər çoxluğu tamamilə fx-in deməli təyin olunsudur daxildir. Onda f, j, x mürəkkəb funksiyasını yazsaq, bərabər olar f, x üstə gəl 1. Jx-in tənliyini burada yazırıq jx-in yerinə. İndi isə qayıdırıq əsas düstura. X kvadrat çıx 4-də, x-in yerinə yazırıq x üstə gəl 1, kvadrat çıx 4. Bu da bərabərdir. X üstə gəl 1 çıx 2, olar x çıx 2, vurulsun. Bir dəfəlik açsaq elə bunun bərabər olsun. X kvadratı üstə gəl 2, 2x üstə gəl 1-dir, çıx 4, çıx 3 olar. Deməli, belə bir düstur aldıq fx üçün. İndi mürəkkəb funksiya üçün bunun 0-dan böyüklüyünü həll etmək lazımdır. X kvadratı üstə gəl 2x, çıx 3, böyüklüyü 0 bərabərsizliyini həll etmək lazımdır. Bunu bərabərsizliyi həll etmək üçün vurğuları ayıraq bunu. Biz bunu yaxşı olardı, elə birbaşa bu şəkildə saxlasaydıq, buradan həll edərdik. Bu şəkildə saxlasaydıq, yəni x üstə gəl 1 kvadrat çıx 4, böyük 0 bərabərsizliyini həll etsəydik, daha asan rahat olardı. Yəni bunu vurğuları ayırsaq, 2 a çıx b-nin kvadratı a üstə gəl a çıx b və a üstə gəl b-dir bu. Onlar x üstə gəl 1 çıx 2 vurulsun. X üstə gəl 1 üstə gəl 2. Böyükdür 0. Buradan x çıx 1. X üstə gəl 3. Böyükdür 0-dan. İndi intervallar metoduna görə mənfi 3 və 1 kökləri. Bizə lazımdır müsbət yerlər. Onda cavab olar x daxildir. Mənfi sonsuzluq, mənfi 3 birləşməsi 1 müsbət sonsuzluq.